Mədəniyyət televiziyasının efirində xəbər vaxtıdır. Hər birinizə xoş gəltdiyəm, hörmətli tamaşaçılar. Əvvəlcə xəbərlərin xülasəsinə nəzər salaq. Tarix muzeyində tarix yazan qəhrəmanların əşyaları 30 vitrindən ibarət ekspozisiyada ümumilikdə 557 eksponat sərgilənir. Xalq şairi Rəsul Ruzanın doğum günü münasibəti ilə Azərbaycan Yazıçılar Birliyində Rəsulruza adına ənənəvi mükafatın təqdim etmə mərasimi keçirildi. Niderland Krallığının Rotterdam şəhərində keçirilən Avroviziya beynəlxalq müsabiqəsinin 1-ci yarımfinalında Azərbaycan finala vəsiqə qazandı. Hollywoodda uzun fasilədən sonra film premyerası oldu. Mənim üçün filmin çəkilişləri böyük təcrübə idi. 1 ildən sonra insanları teatrlarda, zallarda görmək bizi çox sevindirir indisə təfərrüatları təqdim edir. Moldovananın nüfuzlu xəbər portalında cıdır düzündə keçirilən xarobülbül musiqi festivalı barədə məqalə dərc edilib. Yazıda Şuşanın Azərbaycanın mədəniyyət paytaxtı elan edilməsi, prezident İlham Əliyevin rəhbərliyi ilə ordumuzun Şuşanı işğaldan azad etməsi ilə bağlı fikirlər qeyd olunub. Bildirilib ki, konsertdə Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin işğal altında olan ərazilərimiz haqqında fikirləri, həmçinin prezident İlham Əliyevin Şuşanın işğaldan azad edildiyi gün ğımıza müraciətində söylədiklərini əks etdirən video çarx təqdim edilib. Məqalədə həmçinin ilk dəfə 1989-cu ildə keçirilən festival